Salamu aleyküm, salamu aleyküm, aziz dostlar, aziz vətən dostlar. Abu Safiyyə Fəzəldən, Primoy, Krasnodar, Volgograd, Saratov gedən avtobuslar yetib gəldi. Jüri dostlarımız çıxdı, kimdir ki, Abu Safiyyə Fəzəldən, Krasnodar, Volgograd, Saratov gedməkçi və gelməkçi olsa, ekranda iş olsun nomorlar, telefon qorasılar. Haftada iki gün, Sinşanbı, Cümə günləri. Ekranda iş olsun nomorlar, telefon qorasılar, cavabını olmuşlar, sağ olaylar, salamat olaylar.